Səhifə 23, sual 58. Ekvator üzerinde 100 şərq uzunluğunda yerleşen məntəqədən şərqə doğru 8995 km məsafədə yerleşen nöqtənin coğrafi koordinatları müəyyənləşdirin. Səhifə 58. Gəlin bu məsələni ekvator çevrəsi üzərində həll edək. Necə? Ekvator üzərində. Demək ki, bu olsun ekvator xətti. Bu 0 qırmızıdır. Bu 180 dərəcəli meridiandır. Bu 90 dərəcə şərq uzunluğudur. Bu da 90 dərəcə qərb uzunluğudur. Yəni ki, anlayacağımız bu xəttdən bu tərəfə şərq yarımkürəsi, bu tərəfə qərb yarımkürəsidir. Bunu nəzərə alıb məsələmizi həll edək. 100 şərq uzunluğundan şərqə doğru. Baxın, əgər 100 şərq uzunluğu bura düşürsə, yazıram 100 şərq uzunluğu. Buradan şərqə doğru getmək bu istiqamətdə getmək deməkdir. Belə də getsə, yenə şərqə getmiş oluruq. Davam eləsə, şərq olmuş olur. Yenə şərqdir, yenə şərqdir. Belə işlə, bəlkə də ilk dəfə belə bir çəkiliş görürsünüz. Çaşmamaq lazımdır. Bu tərəfdə şərqə doğru göstərilmiş ox, bu tərəfdə qərbə çəkilməsi heç vaxt. Bu da şərqdir. Yəni ki, dünyanın bu şəkildə dolaşırsınızsa, demək ki, şərqə doğru gedirsiniz hər zaman. Bunu nəzərə alıb, 100 şərq uzunluğundan çıxıb şərqə doğru hərəkət edirik. Yəni ki, bu istiqamətdə hərəkət edirik. Görək, hara gəlib çatırıq. Əvvəlcə, nə qədər yol getdiyimizə baxırıq? 8991 kilometr. Yazıram, birinci iş, 8991 kilometr bölünsün. Ekvator üzərində gedəcəyimə görə, ekvatorun 1 dərəcəlik qövsünə, yəni ki, 111 kilometrə. Belə işlə, bölərkən 8991 böl 111 bərabərdir 81 dərəcə alalım. Yəni ki, biz əslində nəsə dərəcə yol getməliyik? 81 dərəcə yol getməliyik. İndi baxın, 100-dən çıxıb, bura 100 şudur şərq uzunluğu. Buradan çıxıb 81 addım getsək, gəlib 181-ə çatarıq sanki. Ancaq bilirik ki, 181 deyə bir meridian yoxdur. Nə var? Ən çox 180 var. Bəs bu geri qalan biri nə edək? Əvvəlcə yanına onu yazaq. Yazırıq 100 şu, 100 dərəcə şu. Üstə gəl bu 81. Bərabərdir 181. Baxın, daha doğrusu 181. Üstə gəl 81. Bərabərdir 181 dərəcə. Anlayacağımız, biz 180-a çatıb, yəni ki, hərəkət edib, gəlib, 80-ə çatıb, o 180-ı 1 dərəcə keçmişik. Hara keçmişik? Bu tərəfə, qərb uzunluğuna, yəni ki, qərb yarımkürəsinə keçmişik. Bəs hara düşmüşük? Əvvəlcə gəlin o 1 dərəcəni təxminən çəkək. Bu olsun bu. Yəni, bu meridiyana çatmışıq. Bu meridiyana çatmışıqsa, o artıq 180-dən bu tərəfdə, qərb yarımkürəsində bir yerdə olasıdır. Nə qədər fərq ilə? 1 dərəcə fərq ilə. Əgər bu 180-dirsa, 1 dərəcə bu tərəfdə 179 dərəcə qərb uzunluğu var. Bəli, deməli biz hara çatmışıq əslində? 179 dərəcə qərb uzunluğuna çatmışıq. Belə işlə, bizim hərəkətimiz ekvator üzərində idi. Yazıram bura ekvator. Və 179 dərəcə qərb uzunluğu. Bu bizim çatdığımız bir koordinatdır. Doğru cavab ekvator və 179 dərəcə qərb uzunluğu B variantı. 59-cu sual. Səyyahlar Bakı şəhərindən 180 azimutla 7885 km hərəkət etdilər. Deməli, Bakı şəhərini çəkirik. 40-cı paraleldə yerləşir. Təbii ki, şimal eləyində. Bakı şəhərindən çıxıb 180 azimutla gəlmək bu deməkdir. Yəni ki, cənubə doğru gəlmək deməkdir. Bakı 40 şimal ilə 50 şunun kəsişməsindədir. 50 şunu da buraya yazıram. 50 dərəcə şərq uzunluğu. Bakıdan çıxaq. Nə qədər? 7885 km. Yazıram birinci iş. 7885 km bölünsün. Baxın, Bakıdan çıxıb cənuba gəlirik. Yəni ki, meridian üzərində hərəkət edirik. O zaman 111-ə bölərik. Yəni ki, meridianın 1 dərəcəlik qövsünə.
Bölək görək nə qədər edir? 7881 81 bölünsün 111 bərabərdir 71 dərəcə. İndi Bakının 40 şimalından çıxıb yazıram ikinci iş. Bakının 40 şimalı çıxılsın. Nə qədər? Neçə dərəcə yol getmişik? 71 dərəcə. Bərabərdir mənfi 31 dərəcə. Aldıq mənfi 31 dərəcə. Əlbəttə ki, mənfi deyə bir paralel olmaz. Amma bu 31 bir paraleldir. Yaxşı, mənfi 31 nə anlama gələr? Bu o deməkdir ki, biz ekvatoru 31 addım keçmişik. 31 dərəcə ekvatordan cənuba gəlmişik. Ekvatordan cənuba gəlmək cənub enliyinə gəlib çatmaq deməkdir. Belə işlə bizim çatdığımız məntəqənin koordinatı bir A məntəqəsi desək buna. Hansı olar? A məntəqəsi 31 dərəcə cənub enliyi və meridian dəyişməz. Baxın, buradan çıxıb elə bu meridian boyunca hərəkət elədiyimizə görə bu dəyişməz. 50 dərəcə şərq uzunluğu olmuş olar. Baxaq görək, 31 cənub və 50 şərq uzunluğu var mı? 31 cənub, 50 şərq uzunluğu. Bəli, E variantı var. Demək ki, cavabı doğru tapmışıq. Altmışıncı sual. Deməli, 1-2-3, 1-2-3, 40 milyon. 40 milyon miqyaslı xəritədə B nöqtəsindən keçməklə. Deməli, bizə miqyas verilib, bərabərdir 400 kilometr. B nöqtəsindən keçməklə A-dan C-yə qədər olan məsafəni tapın. Baxın, A-dan C-yə qədər deyir. Amma deyir, B-dən keçsin. Yəni, o demək istəyir ki, gəlin B-yə, sonra B-dən C-yə. Və bu məsafəni tapın. Nə üzərində? Xəritə üzərində. Tapaq. Əvvəlcə yazırıq. AB bərabərdir. AB-nin uzunluğunu tapmaq lazımdır. Həqiqi məsafəsi bərabərdir. Meridian üzərində olduğunu görürük. Əgər meridian üzərindədirsə, gedib paralel qiymətlərinə baxırıq. 20 dərəcə şimal çıxılsın ekvator. Yəni 20 çıxaq ekvator. Vuraq. AB meridian üzərində olduğu üçün 111 kilometrə vurarıq. Bərabərdir 2220 kilometr. AB-ni tapdıq. İndi BC-ni tapırıq. B, C bərabərdir. Baxın, BC paralel üzərindədir. Paralel üzərində olan bir parçanın gedib meridian qiymətinə baxarlar. Biri 30 qudur, biri 30 şudur. Belə işlə, 30 qu ilə 30 şu toplanar. Niyə? Çünki fərqli yarım kədirlər. Vuraq. Nə vurarıq? İndi qayıdırıq bura. BC nə üzərindədir? Ekvator üzərində. Ekvatorun bir dərəcə qoyusuna vurarıq. Bərabərdir 6660 kilometr. Belə işlə, indi A, B, C xəttini taparıq. O da bizim el yerimiz olar. O da bərabərdir 2220, yəni bu. Üstə gəl bu. 6660 kilometr. Bərabərdir 8880 kilometr. Demək ki, el yerimiz də neçə imiş? El yer bərabərdir 8880 kilometr. İndi nəyi tapa bilərik? Miqyası axtarırdıq. Bağışlayın, el xəritəni axtarırdıq. El xəritə bərabərdir. El yer bölünsün miqyası. O da bərabərdir. El yer 8880 kilometrdir. Miqyas da 400-dür. Bərabərdir. Böldükdə 22,2 olar yəqin ki. Yenə də dəqiq hesablayaq. Deməli, 8880 bölünsün 400. Bərabərdir, bəli, 22,2 nə santimetr. Baxaq, belə bir cavab varmı? 22,2 santimetr, bəli, D variantı doğru cavab. 61-ci sual. B nöqtəsindən keçməklə, yəni buradan keçməklə, əvvəlcə A-dan B-yə, sonra da B-dən C-yə olan məsafəni tapın deyir. Tapaq. Yazıram, AB bərabərdir. Bərabər. AB nə üzərindədir? Meridian. Nəyə baxarıq? Paralel qiymətinə. 20 şimal, çıx, ekvator. Vurulsun. AB meridian üzərində olduğuna görə meridianın bir dərəcə qoyusunu. Bərabərdir 2220 kilometr. İndi BC-ni hesablayırıq. BC bərabərdir. BC paralel üzərindədir. Gedib meridian qiymətinə baxarıq. Meridian. Bu qudur, bu şudur. 20 qu,
üstə gəl 40 şu. O da bərabərdir. Həh, bərabərdir yox. Bunu vurmaq lazımdır hələ. Vuraq neçə? Baxırıq, BC nə üzərindədir? Paralel üzərindədir. Hansı paralel? Ekvator. Ekvatorun 1 dərəcəlik qövsünü. O da bərabərdir. 6660 kilometr. İndi ABC-ni tapa bilərik. Bu ABC bizim el yerimiz olmalıdır. O da bərabərdir. 2220 üstə gəl 6660 kilometr. Bərabərdir 8880 kilometr. İndi verilənləri yazaq. Nə verilmişdi? Burada el xəritə bərabərdir. El xəritə bərabərdir. 44,4 nə santimetr verilib. Biz də nə tapdıq? El yer tapdıq. El yer bərabərdir 8880 kilometr. Belə işlə miqyası tapa bilərikmi? Bəli, tapa bilərik. El yer bölünsün, el xəritə. O da bərabərdir 8880 bölünsün 44,4 bərabərdir. 8880-ı bölürük 44,4-ə. 200 miqyası yazırıq. 1 böl 200 arxasında 1, 2, 3, 4, 5 dənə 0. Nə olmuş olur? 20 milyon. Baxırıq, 20 milyon var mı? 3 dənə burada, 3 dənə də burada. Bəli, 20 milyon var. Doğru cavab Y variantı. 62-ci sual. Bakıdan 270 azimutda 4270 km hərəkət etsək, hansı koordinata çatarıq? Belə işlə Bakını çəkirik. Bakının paraleli 40 şimaldır. Meridian isə 50 dərəcə şərq uzunluğudur. 50 şu. Kəsişmə nöqtəsinə Bakı deyirik. Bakıdan çıxıb hansı istiqamətdə? 270 azimutda. Yəni ki, qərb istiqamətdə nə qədər? 4270 km hərəkət edir. Tutaq ki, çıxdıq, gəldik. Bir meridiana düşdük. Bu hansı meridiandır? İndi onu tapmaq lazımdır. Əvvəlcə bura bir nöqtə qoyaq, bu bir K nöqtəsi olsun, amma nəyini bilmirik, meridianı bilmirik. Ancaq B-dən çıxıb K-ya gələrkən neçə kilometr? 4270 kilometr hərəkət etdiyimizi bilirik. İndi gəlin, bu 4270 kilometri dərəcəyə çevirək. Bölək, 40-cı paralelin 1 dərəcə qövsü nə qədərdir? 85,4 kilometrdir. Bu, koordinatlar mövzusunda kitabda var. O da bərabərdir. 4270 bölünsün 85,4 bərabərdir 50 dərəcə. Deməli, biz əslində neçə dərəcə yol getmişik? 50 dərəcə yol getmişik. Yəni ki, buradan bura qədər 50 dərəcədir. İndi 50 şərq uzunluğundan çıxıb 50 addım bu tərəfə, yəni qərbə doğru gələrkən hara çatarıq? İndi onu tapmağa çalışaq. Haradan çıxmışıq? 50 şuradan. Yazıram 50 dərəcə şu çıxılsın. Nə qədər getmişik? 50 addım. Yəni ki, 50 dərəcə. Bərabərdə 0-a gəlib çatmışıq. Demək ki, bu meridian hansı meridian imiş? 0-cı meridian imiş. Yəni ki, Greenwich belə işlə biz hara çatmışıq? Greenwich meridiana çatmışıq. Və koordinatımızı yazırıq. K nöqtəsinin koordinatı nə olmuş olar? Əvvəlcə paralel yazılar, yəni ki, 40 dərəcə şimal enliyi, vergül, sonra meridian yazılar, 0 dərəcə. Baxaq, belə bir doğru cavab var mı? 40 şimal və 0. 40 şimal və 0 U uzunluq. U da yaza bilərsiniz bura, yazmaya bilərsiniz. Doğru cavab B variantı. 62-ci sualı həll edirik. Mən 63-ə B variantı yazdım. İndi düzəldirəm səhvi. Deməli, K məntiqəsi 40 şimal enliyi və 0 uzunluq. 40 şimal, 0 uzunluq 63-cü sualda A variantıdır. 63. Bakıdan 90 azimutda. Yəni, bu səfər Bakıdan çıxıb 90 azimutda getmək lazımdır. Çəkirəm. Bakı haradadır? 40-cı şimal enliyindədir və 50 dərəcə şərq uzunluğundadır. Kəsişmə nöqtəsinə B Bakı yazırıq. Buradan çıxıb şərqə doğru getmək lazımdır. Nə qədər? Yenə 4270 km. Tutaq ki, hərəkət elədik, gəldik, düşdük ara bura. Bunun hansı meridian olduğunu tapmaq lazımdır. Əvvəlcə gəlin bura bir K nöqtəsi qoyaq.
Və buradan bura qədər olan məsafənin 4370 km olduğunu yazaq. Birinci iş. 4270 km bayaqçı məsələdə olduğu kimi 40-cı paralelin 1 dərəcə qövsünə böləcək. Yəni ki, 85.4 km böləcək. Necə almışdıq bayaq? 50 dərəcə almışdıq. Bu, o deməkdir ki, biz 50 şərq uzunluğundan çıxıb, necə dərəcə getməliyik? 50 dərəcə getməliyik. Yazıram, 50 şərq uzunluğu. Şərq uzunluğu. Baxın, abituriyentlər, şərqə doğru getmək, bu tərəflərdə bir yerdə 180 var. 180-ə yaxınlaşmaq deməkdir. Yəni ki, çoxalmalıdır. Çoxalma nə deməkdir? Toplama. Nə qədər? 50 dərəcə. Bərabərdir. Nə eləyər? 100 dərəcə şərq uzunluğu eləyər. Demək ki, biz K nöqtəsi olaraq hara gəlib çatmışıq? 40 dərəcə şimal enliyinə və 100 dərəcə şərq uzunluğuna. Belə bir cavab varmı? Deməli, 40 şimal, 100 şərq. Bəli. Doğru cavab D variantıdır. Ekvator üzərində yerləşmiş AB nöqtələri arasındakı coğrafi uzunluğun fərqi 40 dərəcədir. Deməli, ekvator xətti var. Ekvator üzərində ixtiyari iki meridian arasındakı dərəcə fərqini 40 göstəriblər. Bu olsun A, bu olsun B. Belə işlə, buradan bura qədər 40 dərəcədir. Nə deyir? Miqyası 44 milyon 400 milyon olan xəritədə bu məsafə nə qədər olar? Birinci iş, əvvəlcə gəlin bu 40 dərəcəni çevirək kilometrə. Bunun üçün məsafə ekvator üzərində olduğu üçün 40-ı vurarıq ekvatorun 1 dərəcəlik qövsünə, yəni ki 111-ə bərabərdir 4440 km. Deməli, buradan bura qədər neçə kilometr imiş? 4440 km imiş. İkinci işdə, bu bizim el yerimizdir, təbii ki, el yer. İkinci işdə, el yer var 4440 km. Miqyası da veriblər nə qədər? Deməli, 5-0 silsək, 444. Miqyas bərabərdir 444 km. Nəyə tapa bilərik? El xəritəni. Bilirik ki, el yeri miqyasa böləndə el xəritə verir. O da bərabərdir. 4440-ı da 440-ı da böləndə 10. O nə? Santimetr. Baxırıq, 10 santimetr varmı? Bəli, santimetrlə burada yazılıbdır. Doğru cavab C variantı. 65-ci sual. Azərbaycanın xəritəsində eyni meridian üzərində 38 və 45 şimal enişləri arasındakı məsafə 66.6-dır. Deməli, Azərbaycanın xəritəsində neçə? 38 və 41. Bu olsun 41 dərəcə şimal. Bu da olsun 38 dərəcə şimal enliyi. Bu paralellər arasında iki məsafə, məsələn, A-dan B-yə qədər olan bu məsafə, bu A, bu da B olsun. Bu məsafə nə qədər göstərilibdir? 66.6 cm kimi göstərilibdir. Bu xəritənin miqyasını tapın deyir. Verilənləri yazıq. Deməli, el xəritə var. El xəritə. El xəritəni sonra yazırıq. Əvvəlcə el yeri tapa bilərik buradan. El yer bərabərdir. Nəyə? 41 çıx 38. Niyə çıxırıq? Çünki ikisi də eyni yarımşədir. 38 dərəcə vurulsun. Hərəkət meridian üzərində olduğu üçün 111 km. Bərabərdir 3 vur 111, 333 km. Demək ki, A-dan B-yə qədər olan məsafə neçə kilometr imiş? 333 km imiş. El yer var. Burada da el xəritəni veriblər bizə. Yazıram, el xəritə bərabərdir 66.6 cm. Nəyi tapa bilərik? Miqyası tapa bilərik. Miqyas bərabərdir. El yer bölünsün el xəritə. O da bərabərdir. 333 bölünsün 66.6 cm. Hesablayaq. 333-ü bölürük 66.6-ya. Bərabərdir 5. Belə işlə miqyasımız neçə olar? 1 böl 5. Yanında 1, 2, 3, 4, 5 dənə 0. Baxırıq. Belə bir cavab varmı? Yəni 500 min varmı? Bəli, B variantında 500 min görsənir. Demək ki, doğru həll eləmişik. 66-cı sual. Miqyası 3 milyon olan, yəni ki, miqyas verilibdir bizə. Miqyas bərabərdir
5-0 getsə 30 qalar 30 km. Xəritədə 0,5 dərəcə meridian qovusu neçə santimetr olar? Deməli 0,5 dərəcə meridian qovusu deyir. Bilirik ki 1 dərəcəli meridian qovusu bura yazıram. 1 dərəcəli meridian qovusu bərabərdir 111 km'dir. Bəs 0,5 dərəcəli meridian qovusu nə qədər olar? 0,5 1-in yarısıdır. Deməli 111-in yarısını tapmaq lazımdır. Bölünsün 2 bərabərdir 55,5 nə kilometr. Beləliklə 0,5 dərəcəli meridian qovusu nə qədər imiş? 55,5 kilometr imiş. İndi el yerimiz tapıldı. Yəni bu kilometr olduğu üçün yazırıq bura nə? El yer bərabərdir 55,5 kilometr. Nəyi tapa bilərik? El xəritəni tapa bilərik. El xəritə bərabərdir el yer bölünsün miqyas. O da bərabərdir 55,5 bölünsün 30. O da bərabərdir bölürük 55,5 bölünsün 30 bərabərdir 1,85. Nə? Santimetr. Baxaq görək 1,85 santimetr doğru cavab var mı? 66-cı sual idi. 1,85 var. Doğru cavab Y variantı. 67-ci sual. Deməli 250 miqyaslı xəritədə nə verilib bizə? Miqyas verilibdir. 100 minə bölsək 2,5 olar kilometr. 0,5 dərəcəlik meridian qovusu, yəni ki el yer bərabərdir 0,5 vur 111 kilometr. Bu da bərabərdir 55,5 kilometr. Beləliklə el yerimiz var, miqyasımız var. Nəyi tapmaq olar? El xəritəni tapmaq olar. El xəritə bərabərdir 55,5 bölünsün neçə? 2,5 bərabərdir. Deməli el yer 55,5, miqyas da 2,5. Bölürük 55,5-i 2,5-ə. Bərabərdir 22,2. 22,2 nə? Santimetr. Çünki bizdən nəyə soruşur? El xəritəni soruşur. 22,2 var mı? Və D variantı doğru cavab. 68-ci sual. 68-ci sual xəritə sxem üzərində göstərilibdir. Biz sadəcə koordinatı bilməklə məsələni burada lövhədə davam etdirə bilərik. Baxırıq A nöqtəsinin koordinatına. A budur. A-nın koordinatı əvvəlcə paralelə baxırıq. Necə göstərir? 0. Yəni ki A 0-cı paralel ekvator, yəni ki bir də meridiana baxırıq. Meridian da elə 0-dır. 0-cı meridian. Yəni A nöqtəsi ekvatorla Qrinviçin kəsişmə nöqtəsindədir. Beləliklə bu nöqtədən çıxıb burada deyilənləri yerinə yetirək. Əvvəlcə seçək ekvatoru və Qrinviçi. Ekvator və Qrinviç. Bu ekvator olsa, bu da Qrinviç olsa. Qrinviç. Kəsişmə nöqtəsində bir A desək. 270 azimutla 3330 kilometr. Baxın, A nöqtəsindən çıxıb 270 azimutla gəlmək, bu tərəfə gəlmək deməkdir. Yəni ki, qərbə doğru gəlmək deməkdir. Nə qədər hərəkət edirik? 3330 kilometr. Yazıram, birinci iş 3330 kilometr bölək. Hərəkət ekvator üzərində olduğu üçün ekvatorun 1 dərəcəlik qovusuna. O da bərabərdir 30 dərəcə. Yəni ki, buradan çıxıb 30 addım gəlmək lazımdır bu tərəfə. Hara çatarıq? Baxaq görək hara çatırıq. Bunları biraz aşağı çaldırıq. Deməli, A nöqtəsindən çıxıb bu tərəfə gəlsək, çatarıq hər hansı bir meridian üzərinə. Bu meridianı da tapdıq ki, A-dan 30 addım bu tərəfdədir. Çəkirəm bu meridianı və onu adlandırıram. Deməli, A Qrinviç meridianda olduğu üçün, biz də Qrinviçdən çıxıb 30 addım, baxın üstünə yazıram 30 addım. Yəni ki, 30 dərəcə. Qərbə doğru gəldiyimiz üçün çatacağımız nöqtə 30 dərəcə qərb uzunluğu olasıdır. Beləliklə bu nöqtəyə bir K nöqtəsi desək, bu olsun K. Ən son burada K-da. Sonra isə 0 azimutla, yəni ki şimala doğru 6660 km üzmüşdülər. Cəmi üzübdür. İndi buradan çıxıb
bu paraleldən 6660 km yuxarı etmək lazım. Yuxarı dediyim ara şimal istiqamətə. Şimal. Gedək görək hara çatırıq. Deməli bundan ötürü ikinci işdə 6660 km bölməliyik. Buradan çıxıb şimala getmək nə deməkdir? Meridian üzərində hərəkət etmək deməkdir. Yəni ki, meridianın 1 dərəcəlik qovsunə. O da bərabərdir 60 dərəcə. Deməli biz buradan çıxıb 60 addım yuxarı qalxmalıyıq. Baxın, ekvatordayıq. 60 addım yuxarı şimala doğru qalxsaq hara gedib çatarıq? Təbii ki, 60 dərəcə şimal enliyindən çatarıq. Yazdım 60 dərəcə şimal enliyi və çatdığımız məntiqəni də bu şəkildə işarə edirəm. Burada bir T nöqtəsi yazsam. İndi gəlin bu hərəkətimizə bir daha baxaq. Deməli A nöqtəsindən çıxdıq. Bu səfər başqa rəngdən göstərirəm. Buradan qərbə doğru 30 addım 30 dərəcə gəldik, çatdıq K nöqtəsinə. K nöqtəsindən də 0 azimutla, yəni şimala doğru hərəkət elədik, çatdıq T nöqtəsinə. Yəni ki, hərəkətimiz baxın A K T yoldur. Biz ən son çatmışıq ara 60 şimala və 30 qərb uzunluğuna. Bizdən nə soruşur? Gəminin çatdığı məntiqənin koordinatlarını. Belə işlə T nöqtəsinin koordinatları nə olmuş olur? 60 dərəcə şimal və 30 dərəcə qərb uzunluğu. Bitdi. Baxaq görək belə bir cavab var mı? 60 şimal, 30 qərb. Bəli, A variantında 60 şimal, 30 qərbi görürük. Bu səhifənin axırıncı sualı 69-cu sualdır. Yazıram 69. Yenə A nöqtəsi var. A nöqtəsinin koordinatlarına baxırıq. A nöqtəsini qoyublar ekvator üzərinə. Deməli, ekvator çəkmək lazımdır. Bir də meridiana baxırıq. Meridian 180-dir. 180 dərəcə yazıram bura. Ekvatorla 180 dərəcənin kəsişmə nöqtəsindən burada deyilən hərəkətləri başladıb yerinə yetirək. Əvvəlcə 270 azimutla getməliyik. Sonra da 0 azimutla getməliyik. Deməli, çəkirəm ekvatoru. Bu olsun ekvator. Bu olsun 180 dərəcəlik meridian. Yazıram 180 dərəcəlik meridian. Kəsişmə nöqtələri bir A nöqtəsi olsun. A. Buradan çıxıb 270 azimutla, yəni ki, qərbə doğru göstərirəm, qərbə doğru. Nə qədər gedək? 3330 km gedək. Üstünə yazıram 3330 km. Yəni ki, biz buradan çıxıb bura qədər gəlsək. Bunu yaşıl rənglə göstərirəm birbaşa, sonradan eləmirəm. Tutaq ki, gəldik, çatdıq bura. Bu bir K nöqtəsi olmuş olsun. Yazıram bura bir K nöqtəsi. K nöqtəsi hər hansı bir meridian dolasıdır. Baxaq görəyim bu hansı meridianlar. Çatmışıq bir meridiana. Görək bu meridian hansıdır. Deməli, əgər bu 180 dərəcəli meridiansa, 180 dərəcəli meridiansa, 180 dərəcəli meridiandan qərbə doğru gəlmək, baxın, başqa bir nədə göstərirəm? Səhifədə göstərirəm. 180 dərəcəli meridiandan bu tərəfə getmək, şərqə getməkdir. Belə gəlmək isə qərbə gəlməkdir. Bizə də lazımdır nə? Qərb. Yəni, çıxıb bu tərəfə gəlməliyəm. Qərb istiqamətdə. İndi baxın, 180 buradadırsa, bundan bu tərəfə gəlmək, Qrinviçə yaxınlaşma demək, düzmü? Qrinviçə qədər olan məsafə şərq yarımkürəsində olasıdır. Yəni, anlayacağımız bizim məsələmizdə 180-dən bu tərəfə gəlmək, necə dərəcə gəlmək? İndi gəlin onu tapaq. Birinci iş, 3330-u bölərik neçəyə? Ekvator üzərində olduğu üçün 111 km. Bərabər də 30 dərəcə. Yəni ki, bu yolun uzunluğu 30 dərəcədir. 180-dən çıxıb bu tərəfə gəlmək, hörmətli abituriyentlər, şərq yarımkürəsinə gəlib çatmaq deməkdir. Yəni ki, nə qədər şərq yarımkürəsi? 180 çıx 30 qədər. Niyə? Gəlirik o bir səhifəyə. Baxın, 180-də deyilikmi? 30 addım da bu tərəfə doğru gəlmirikmi? 30 addım bu tərəfə doğru gəlmək, sıfıra yaxınlaşmaq deməkdir. Sıfıra yaxınlaşmaq o deməkdir ki, biz 180 dərəcədən çıxmalıyıq neçəni? Hərəkət eləyəcəyimiz 30 dərəcəni. O da bərabərdir nə? 150 dərəcə. 150 dərəcə nə?
bu tərəflər şərq yarımkürəsi olduğuna görə şərq uzunluğu. Deməli biz bu məsələdə gəlib hara çatmış oluruq? 180 dərəcə çıx 30 dərəcə, o da bərabərdir 150 dərəcə şərq uzunluğu. Çatdığımız bu meridian 150 dərəcə şərq uzunluğu olar. Tamam, meridianımızı tapdıq. İndi hərəkətin ikinci hissəsinə baxırıq. Sonra isə 0 azimutla 4440 km üzdülər. 0 azimut hansı tərəfə deməkdir? Şimala tərəf deməkdir, deyilmi? İndi gəlin şimala doğru üzək. Yazıram şimal. Haradan çıxırıq? K nöqtəsindən. Neçə addım? 4440 km. Baxın, 4440 km-i nə edirik? Meridian üzərində olduğu üçün neçə bölərik? 111-ə bölərik. Baxın, burada bir yer açmağa çalışacağım. Bu qədər bəstəsində bizə dəqiqə olmadı. Bəli, bu qədər uçub ayıqdır. Yer açıram şimala doğru, buradan yazmağa. Deməli, biz şimala gedirik. Yazıram, üçüncü iş. Nə qədər şimala? 4440 km. 4440 km. Bölünsün. Hərəkət nə üzərində olasıdır? Meridian üzərində olasıdır. 111 km. O da bərabərdir 40 dərəcə. Demək ki, biz ekvatordan çıxıb nə qədər? 40 addım yuxarı qalxmalıyıq. Qalxaq 40 addım yuxarıya. Hara gəlib çatarıq? Təbii ki, 40-cı paralelə. Çəkirəm bura bir paralel. Onun adını qoyuram. 40 dərəcə şimal. Biz hara gəlib çatmış olduq? 40-cı şimal eninə gəlib çatmış olduq. Bunun da adı bir M nöqtəsi olsa, bizim M nöqtəmizin koordinatı nə olar? Yazıram bura M nöqtəsi. M-in koordinatı 40 dərəcə şimal enliyi, 40 şimal və hansı meridian? 150 dərəcə şərq uzunluğu. Və salam. Baxa görə belə bir cavab var. 40 şimal, 150 dərəcə şərq uzunluğu. Bəli, doğru cavab olur. B variantı.